Salam, hər vaxtınız xeyirli olsun. Mus hazırda 569 marshrutla yaxın, yola yaxın 3 otaqlı belə bir həyət evi satışdadır. Evdə hal-hazırda təmir işləri gedir. Qaz, su, işıq daimidir. Göründüyü kimi həyətin artıq e, təmiri vurulur, yəni daş döşəməsi vurulur həyətə. Bu artıq tamamlanır. Yəni bu darvasanın ağız sələri qalıbdır girişləri ev kürsülüdür, fundamentlidir. Həyətdə burada belə bir gül əkmək üçün yer saxlanılıbdır. Ağac və ya gül əkmək üçün yer saxlanılıb. Ev kürsülüdür. Kəniş bir həyəti qalıb. 2 maşın rahatlıqla yerləşər və oturmağa də əlavə yerdə qalır. Evə daxil olduqda belə bir geniş dəhlizi qalıbdır. Döşəməsi taxtadır. Ev tam təmirli vəziyyətdə təhvil veriləcəkdir. Yəni qapılar qoyulub, artıq aboylar, yəni divar kağızları qalıbdır. Dəhlizdən sol tərəfdə belə bir mətbəx yerləşir. Kombi sistem çəkilibdir hər otağa. Geniş bir mətbəxi var. Mətbəxinin döşəməsi mexlaq döşənib. Burda isə geniş bir zallı otaq. Yəni qonaq otağının pantolonumuz zallı otağa yerləşir. Burda konsier üçün konsier üçün artıq belə bir işıq xətti də çəkilib. Yəni yeri hazırdır. Və iki yataq otaqları. Onu qeyd etdim ki o e, otaqlara deməli divar kağızını alıcı zövqü ilə də vurmaq mümkündür. Yəni hər hansı otağa nəcər oboy istəsə, hansı zövqünə uyğun oboyları vurmaq olar. Geniş otaqlar qalıbdır. Nə bir şeydə diqqət yetirin ki, e, işıq pətləri şlam keçi ilə, yəni çəkilib burda evin tikilişində təmirində yəni keyfiyyətinə dəlalət edir. Və karnizalt üçün hər bir otaqlarda belə bir karniz vurmaq üçün yerə saxlanılıb, karnizaltı deyilir. Ev göründüyü kimi qoşa daşla tikilib, dörd bir tərəfi qoşa daşla tikilib. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir. Notarial kontorda alıq-satqı gətiriləcəkdir. Bura isə sanitar qovşağı. Yəni bir o qeyd etdim ki, Ev tam təmirli vəziyyətdə alıcıya təhvil veriləcəkdir. Başlanğıc qiyməti 38.000 manat deyilir. Real alıcılara endirim olunacaqdır. Hər kim alarsa Allah xeyrini versin.